Dünya şöhrətli rəssam Tahir Salahovun xatirəsi Moskvada Rusiya Rəssamlıq Akademiyasında anılıb. Mənim üçün Tahir Salahov həyatdan köçməyib. Mən çox fikir edirəm. Biz tanış olub birlikdə addımlayanda hələ çox balaca idik. Mən çox pis oluram ki, belə layiqli rəssam həyatdan köçdü. Bu mövzu barədə danışmaq mənim üçün çətindir. Daxilimdə mən indi ağlayıram. Akademiyanın vitse-prezidenti olan dahi rəssam Tahir Salahovun vəfatından kədərlənən akademiya heyəti onun xatirəsini ehtiramlanır. Salahov это легенда современного изобразительного искусства. Salahov müasir təsvir incəsənətin, Sovet İttifaqının, Rusiyanın, Azərbaycanın və dünyanın da demək olar. Ancaq mən deyərdim ki, ümumi incəsənətin əfsanəsidir. Мудрый человек и очень мудрый. Müdrik insan və çox müdrik rəssam. O rəssam ki öz tərzini yaradıb. Bu çox nadir hallarda olur. Real TV-nin Rusiya bürosu Tahir Salahovun akademiyadakı kabinetini ziyarət edərək onun iş otağını lentə alıb. Həqiqətən də onu dünyəvi insan adlandırmaq olar. Ona görə ki, o dünya mədəniyyətinə məxsus idi. Onu dünyanın bütün ölkələrində tanıyırdılar. O bir çox beynəlxalq akademiyaların fəxri üzvü idi. Onun sərgiləri bir çox ölkələrdə nümayiş etdirilirdi. Tahir Salahovun özündən sonra saxladığı miras bu üç hissədən ibarət olan kitabdır. Hansı ki, bunu o öz kabinetində saxlayırdı və hesab edirdi ki, burada onun əsas işləri təqdim olunur. Rusiyanın və MDB-nin bir çox ölkələrinin rəssamlıq akademiyalarının, Madriddəki San Fernando Kral İncəsənət Akademiyasının və Fransa Zərif Sənətlər Akademiyasının müxbir üzvü olan rəssam, realizm janrının nümayəndəsidir.